tənha insanlar, həyatda bəzi insanlar var, tənha o ruhiyyəyə düşüblər. İnsanlarla münasibət istəmirlər, güvən yoxdur, tənhadırlar içlərində. Ola bilər işə gedirlər, gəlirlər. Amma daxili dünyaları tənhadır. Tənha insanlar elədikləri səhvlərə görə həmişə mühakimə olunublar deyə tənha olublar. Onları həmişə danlayan, onları o elədiklərini başına vuran insanlar çıxıb qabaqlarına və bu təkrar olduqca onlar tənhalaşıblar.